Sən Rüfət Axundov deyib şişirtdin, başladın qaşınmağa. İlan dedi çıxarsan ki, belə işimə gəlir, yaxşı olacaq. İndi gəlir, bu nə sualladı verirsən? Başqada olan hadisələrə danışaram, sənə rüsva eləyərəm. Daha deyirəm, ağırlı ol. Sağ gəldin, ha! Sən özün çoxdan sənətdə olan, oxumağı çox gözəl bacaran, mahnıları dillər əzbəri olan bir adam tanımırsan, Moskviya Forest dillər. Səndən hələ dözürəm, çaşdın ha! Bax, bunu bir dənə basacaq, çaşsan güvə, partlatacam səni burada. Get işinlə məşğul ol. Qoy birinci səni suallarından partladım, sonra divanla qarışıq partladam. Sən bu xaricdə oteldə olanda şampunu uğurluyursan oteldə. Rüfət toya neçəyə geçsə bahadır. Neçiyə? Havayı. Ya, elə şey olmuyor. Olmuyor belə şey. Elə şey ola bilər. Nicatı çağırın oradan buradan. Durun, gətizdirin onu. Üç nəfərə gətizdirin bura. Gəl bura. Gəl kəs ot orada. Bu söhbət oldu, ha, duxu söhbəti. Olub, olmuyor. Son. Xüsusi sponsorlar Bizon Enerji. Evin az. Sponsorlar Fav Avtomobilləri. Patron Tumları. Ankilor Boğaz Spreyi. Təbəssüm çayı. Təşkilati dəstək. Kasab dönər.